Ağcabədi rayon Arazbarı kənd sakini Məmişov Oruc da vətən müharibəsi günlərində ziyan çəkən mülki vətəndaşlardandır. Ötən ilin sentyabrın 28-də evinin həyətyanı sayəsində düşən mərmi bir sıra fəsadlara səbəb olub. Dam örtüyü yararsız vəziyyətə düşüb, pəncərələri qırılıb. Müharibə bitəndən sonra dövlət tərəfindən təyin olunmuş komissiya onun evinə də baxış keçirib və dəymiş ziyanı hesablayıb. Elə Oruc Məmişovun şikayəti də məhz bu hesablama və onun nəticələri ilə bağlıdır. Gəldilər, yazdılar, ondan sonra şifrə gətlər saldılar, su burnasını gətlər saldılar, bir də qaldı pəncərələr. Pəncərələr də imkanımız olmadığı üçün müraciət edirəmişik, 3 dəfə komissiya gəlib, deyib düzəlir, düzəlir, düzəlmir. Biz də bilmək istəyirik ki, yəni düzəlir, yoxsa yox, bizim maddi imkanımız yoxdur ki, onu düzəltməyə. Yəni bir dənəsi onun 175 manatdır pəncərənin. İkisi 320 manat, 350 manat. Bizim də imkanımız çatmır ona. Yəni bilmək istəyir ki, gəl düzəldiriklər yoxsa yox. Axırıncı səfər hadisə 20 gün olar. Elə dedilər 3 gündən sonra gətirib salacağıq, iş gəlib düzəltmədilər. Başı yedir. Nə? Gəlib düzəltmirlər işimizi bilək. Qış gəlib qapını alıb. İndi biz nə qaraq peş qoymaq istəyirik. Hə, başı yedirəm. Biz də qalmışıq belə. Qarşıda bizi daha soyuq havaların gözlədiyini nəzərə alsaq, tezliklə problem həll olunmalıdır. Məsələyə münasibət bildirən Ağcabədi rayon icra hakimiyyəti başçısı aparatının memarlıq və tikinti şöbəsinin müdiri Səfər Səfərov isə bizə bir sıra mətləbləri izah etdi. Vətən müharibəsi zamanı Ağcabədi rayonunda 15 yaşayış məntəqəsinə erməni qəsbkarlarının atdığı mərmilər nəticəsində dövlət əmlakına, sahibkarlıq subyektlərinə, mülkü əhalinin əmlakına ziyan dəymişdir. Ümumilikdə rayon ərazisində 511 tikiliyə ziyan dəydiyi müəyyənləşmiş. Bunlardan 494 fərdi yaşayış evi Azərbaycan Respublikası Nazirlər Kabinetinin 612 S sayılı sərəncam əsasında yaradılmış işçi qrupu tərəfindən 12 noyabr, 5 dekabr tarixlərində baxış keçirilib aqlaşdırılmışdır. O cümlədən də Məmişov Orucun atası Məmişov Rövşən Qaryağdı oğlunun birgə yaşadıqları fərdi yaşayış evinə baxış keçirilmiş, 20 noyabr 2020-ci tarixində aqlaşdırılmışdır. Fərdi yaşayış evinə baxış keçirilən zaman fərdi yaşayış evinin foto şəkili, video görüntüsü çəkilmiş, 0,3 kvadrat metr pəncərə şüşəsi, 1 kvadrat metr plastik pəncərənin paneli və 2 ədəd azbest şiferin zədələndiyi müəyyən olunmuşdur. Lakin vətəndaş müraciətində 2 ədəd pəncərənin yenidən qurulmasını tələb edir. Vətəndaşın müraciəti əsassızdır, yəni bu haqda da öz əksini tapmışdır. Lakin buna baxmayaraq sifarişçi təşkilat olan Şəhərsalma və Arxitektura Komitəsi və federasiya təşkilatlarından əlaqə saxladıq. Bu yaxınlarda vətəndaşa bir ədəd plastik pəncərənin verilməsi nəzərdə tutulmuşdur. Ümid edək ki, Oruc Məmişov səslənən fikirlərlə razılaşacaq və bundan sonra digər pəncərəni vaxtı itirmədən elə öz vəsaiti ilə alacaq.